UEFA Avrokuboklarda 8-1 final mərhələsinin cavab oyunlarından sonra klubların reytingini yeniləyib. Son 5 mövsümün ümumi göstəricilərə əsasında aktivində 33 tam əmsalı olan Qarabağ 57-ci pillədə qərarlaşıb. Eyni əmsalı olan Real Betis klubu 58-ci pillədədir. Qardaş ölkə təmsilçiləri Fənərbaxça 56-cı, Qalatasaray klubu isə 60-cı yerdədir. Qeyd edək ki, reyting cədvəlinə 146 tam əmsalla Çempionlar Liqasının son qalibi Manchester City başçılıq edir. 139 tam əmsalı olan Bavariya 2-ci, Real Madrid isə 3-cü pillədə qərarlaşıb.